Bildiğiniz gibi Türkiye'de Atatürk'ün kurduğu Cumhuriyet'ten önce de Osmanlı İmperiyası aslında təxminən 600 il, 1299'dan bu yana çok regionda güçlü bir devlet haline gelip ve Ağdənizi özünün daxili dənizi haline getirip, yani Aralıq dənizini. Ama sonradan tabii ki dünyada baş veren inkişaf, Avropadaki inkişaf Türkiye'nin yavaş yavaş hem de özüne kapanık olduğu için, özüne arxeyin olduğu için, reformlara gitmediği için o dönemki Osmanlı yavaş yavaş zayıflamaya başlayır. Tek başına zayıflamır tabii ki. Diğer imperiyalar yükseldikçe İngiltere, kimisi yani Büyük Britanya, o buna çok ciddi təsir gösterir. Onu yavaş yavaş bazı yerlerini koparır. Ama Türkiye'de yaşayan bir insan olarak deyim ki, Türkiye'nin mühitində imperialist yanaşma hələ də var. Yani sıradan bir dağdayı çobanla danışsanız belə, onun dünyaya baxışı bir imperiya fərdinin baxışıdır. Belki bunu siz çok görmemiş olabilirsiniz, yani rastlaşmamışsınız. Ama gerçekten Türkiye cemiyetinde yetişen, istenilen bir Türk'ün kanında elə bil ki, ya da şuur altında Osmanlı İmperiyasının davamı olan bir Türk anlayışı var. Bu aslında siyasette de var. Bak, bugün Erdoğan politikasına siz baksanız, Erdoğan'la parti siyasette, o da aslında o kuşak dediğimiz, o nesil dediğimiz insanlardan formalaşıp geldiğidir. Ona göre de Türkiye'deki bu bugünkü hadiseleri, regiondaki belə deyək, özüne yer etme çabalarını, o cümleden zaman zaman sürtüştüğünü İsrail'le veya deyək ki Suriye ile baş veren hadiseler, keçmiş Osmanlı'dan kopan torpaqlarla münasibet, bunlar hamısı aslında bu şuur altında yatan, keçmişten gelen tarix yaddaşıdır. Toplumun, cemiyetin de tarix yaddaşı olur. Bu aspektten baktığımızda Türkiye'nin aslında sıradan bir respublika kimi kıymetlendirmek olmaz. Çünkü dünyada bir neçə millet var ki, onların kurduğu imperiyalar dünyada uzun müddət dünya siyasetini yönelde bilib. Onlardan biri millet olarak baktığımızda biri de Türklerdi. Yani tarixe, yaxın tariximize baksaq, son 500 ilin tarixine baksaq, Qanuni Sultan Süleyman dövrünün, nə bilim, Fatih'den başlayan prosesleri, onlar Avropada söz sahibi olublar. Ama tek Avropada yok, yani yaxın şərqdə, o cümleden regionda, o dövr için tabii ki ayrı Amerika kimi ölkə yok idi, ondan sonra hiç onun geri de bilinmirdi. Uzaq şərq demək olar ki, öz içerisinde olan bir yer idi, uzaq Asiya nəzərdə tuturam. Ve bu proseslerin içerisinde elbette formalaşan bu yaddaş güncel, bugünkü aktual siyasette çok rol oynuyor. Ama bu rol oynayan zaman tabii ki bir Türkiye'nin 23. yıldan sonra, yani Atatürk'ün kurduğu Türkiye Cumhuriyeti'nden sonraki proseste çizdiği bir yol var. Yurtta sülh, cihanda sülh. Yani biz İmperialist değilik, biz başkalarının torpağına göz dikmirik, biz haranısa işgal edecek değilik ve düşünce olarak toxunma mənə, toxunmayım sənət prinsipi. 23. ilde başlayan bu siyaset o gün için çok aktual idi. Neden? Çünkü Osmanlı artık çökmüştü, onun yerinde Türkiye yarımadasında faktiki olarak bir devletin varlığını müttefikler istemirdi. Buna bakmayarak Türkiye'de Milli Kurtuluş Hareketi olmuştu. 4 istilacı ölkəni Anadolu Yarımadasından atabilmişler ve insan gücüne, iradesine, silah gücüne değil. Bu çok önemlidir. Mesela o zamanki İngiliz komandirlerinin gündelikleri var bununla bağlı. Onlar deyirlər ki, siz mənə Türk əskerini verin, ben dünyanı tek başına fethederim. Bu o mənadadır ki, onlardaki iradeden gelir söhbət. Silahdan yok elbette ki. Mesela Çanakkale'de o 250 min insan şehit olması bir döyüşte, 250 min insan sadece silahsız direnerek şehit olur süngülerle. Bu oldukça büyük bir iradedir. Ama bunun arkasında dediğim o tarixi yaddaş yatır. Yani şehit olmanın zirveye çıkma anlayışı yatır. Normalde şehit olma, insan hayatını itirmek gibi anlaşılsaydı, tabii ki 250 bin adam bir döyüşte helak olmazdı. Ya da mesela Sarıqamış'da 90 bin əsker bir gecede donmazdı. Rusya'ya karşı mübarizə için gelirken. Demek ki bu anlayış çok önemlidir. Yani şuurların İnsan beyninin belə deyək də, bilinci altında olan ve onun da getirdiği hərəkət, onun da getirdiği cürət. İndi siz her biriniz dünyanı gezen, gören insanlarsınız ve bundan sonra da gezip görəsiniz. Çanakkale Muzeyine gitseniz Türkiye'de, tabii ki orada bak bu tarixin
nə qədər möhtəşəm bir tarix olduğu və insanlıq tarixi baxımından, müharibə tarixi baxımından nə qədər insanı etkiləyici olduğunu görə bilərsiniz. Belə bir Türkiyənin, yəni Atatürk dövründən sonra öz qınına çəkilməsi, öz sərhədlər içinə çəkilməsi və kənarla, heç bir halda, yəni qonşularla, indi bugün Erdoğan da bu ifadələr işlədir, sıfır sorun politikası, yəni heç bir qonşu ilə mənim heç bir problemim olmasın. Amma Türkiyə kimi bölgədə yerləşən ölkənin bu, belə deyək də, rahatlığı yoxdur ki, bütün qonşularından sıfır problem olsun. Ən azından ona görə olmaz ki, bir Ermənistan var qonşusudur, bir Suriya var qonşusudur, bir İraq var qonşusudur, İran var qonşusudur, çox önəmli qonşusudur. Amma bu tarix boyunca baxsanız, bu ərazilərdə daim sürtüşmə olub. Daim biri-birinə, məsələn, normalda bugün Güneydoğu dediyimiz Türkiyənin yaxın cənub şərqində olan yerlərə biz getdiyimizdə tarixdə İran ərazisində mövcud olan lap elə Səfəvilərdən bəri sonraki dönəmlərdə nəzərdə tuturam Səfəvilər daxil olmaqla o ərazidəki sürtüşmələrin real nəticələrini gözünün görə bilirsiniz. İnsanların mədəniyyətində görürsünüz, dilində görürsünüz, tarixində görürsünüz, yəni yaşatdıqları bugünkü həyatı ilə görürsünüz. Və eyni zamanda fərqliliyi ilə görürsünüz. Məsələn, bu zonada daha çox Ələvilər var, hansı ki onlar Türk əsilli olsalar belə, onlar Türkiyənin daha qərbində olanları heç vaxt qəbul etmirlər. Və bu çox real bir gerçəkdir, bunların da sayı milyondan çoxdur. Və bu belə bir məqamda Türkiyənin güncəl siyasətinə gələrkən biz nələri görürük? Türkiyə, xüsusən, mən deyərdim ki, mən bir təbii ki, prosesin tərəfi deyiləm, iştirakı deyiləm, sadəcə bir düşüncə sahibi kimi deyə bilərəm ki, xüsusən Atatürk öldükdən sonra Milli Şef dönəmi dedikləri 38-ci ildən 50-ci ilə qədər olan dövrdə, özəlliklə 38-45 arası, Türkiyə çox özü üçün, zaman üçün çox doğru bir siyasət izləyir. İkinci dünya müharibəsinə qarışmır son günə qədər. Yəni, həm Almaniya müəyyən mənada yaşıl işıq yandırır, həm müttəfiqlərə yaşıl işıq yandırır, amma prosesin heç bir tərəfinə girmir. Beləliklə də öz gücün, hansı ki, birinci dünya müharibəsində tamam bitirmişdi, öz gücünü bərpa eləmək üçün zaman qazandır. Və sadəcə və sadəcə ikinci dünya müharibəsi qutarana bir gün qalmış Almaniya qarşı müharibə elan eləyir, amma Almaniya artıq məğlub olmuşdu və qaliblər tərəfində ilk 45 ölkədən biri kimi BMT-nin formalaşmasında iştirak eləyir. Bu əslində o dönəm üçün Türkiyənin apardığı o cür bölgədə, o cür müharibə olan 50-60 milyon insanın qırıldığı bir müharibə düşünün ki, 5 il sürür, 7 il sürür, nəyəsə 39-dan 45-6 il və o dönəm ərzində Türkiyə bu prosesin içinə girmir. Və o Türkiyə ki, o həmişə bölgədə bu tip proseslərin içində mərkəzində olub. Bu Türkiyənin yeni qan qazanmaq üçün və revanş götürmək üçün ilk attığı doğru düzgün addımdır. Yəni, öz ərazisini müharibənin tapdağına buraxmamaq. Və bu imkan yaradır ki, 50-ci ildə Türkiyə artıq tək partiyalı sistemdən çox partiyalı sistemə keçsin. Ona qədər, 50-ci ilə qədər Türkiyədə, xüsusən Atatürk 23-cü ildə Cumhuriyyət Partiyasını qurur, tək partiyalı hakimiyyət, ondan sonra Milli Şef İsmət İnönü bu prosesi davam elətdirir. Amma 46-cı ildən sonra artıq 45-də BMT üzv olan, 48-də insan hüquqları bəyannaməsini qəbul edən Türkiyə təbii ki, tək partiyalı və tək rəngli bir sistemi yaşada bilmir. Həm xarici baskılarından, həm də daxili istəklərindən. 50-ci ildə çox partiyalı sistemə keçir. 50-ci ilə qədər 23-50, 27 il Türkiyədə bir cizgi qurublar. Müasir, layiq, demokratik, eyni zamanda dövlətin İslamla ayrıldığı, prosesin ümumiyyətlə insanların tamamən bir Avropalı olduğu və hər bir təhsili və s. buna görə müəyyən olur. Amma Türkiyənin bir gerçəyi var, bu gerçək odur ki, Türkiyədə hər nə qədər bu ideyaları müdafiə edənlər varsa, onlar öz evinə gələndə öz analarının başı bağlıdır. Yəni, ənənəvi olaraq Türkiyədə bu təbəqəni tamamən yox saymaq mümkün deyil. Bütün nə qədər müasir politika siyasətçilərə baxın, hamısının evinə döndüyünüzdə görərsiniz ki, onların anası, onların xanımı ya da nə bilim, yaxın əqrəbası hamısı Anadolu qadınıdır. Başları bağlı, amma o mənada yox ki, çadralı. Sadəcə tipik Anadolu qadını. Və bu aspekt onu göstərir ki, bir
Bugün biz bunu özümüzde çok yaşayırıq da. Bir kenardan verilen model heç zaman mövcud olan o infrastruktura ya da materiala %100 üst üste düşmez. Yani her ne kadar qərbli, batılı, ne bileyim müasir desek bile özlerinin içinde yaşattıkları bir ənənə var. Bilirsiniz, İsmet İnönü zamanında məscidler de bağlanıb. Ezanlar ancak Türkçe okunub. Mesela Allah-u Ekber ifadesi demirmişler. Ezan okuyarken Allah böyükdü, Allah böyükdü, Allah böyükdü deyip gedirlermiş. Ama buna bakmayarak, yani bu proseslere bile insanların inancına ya da ki buna medeniyet de deyə bilərik, bu inançlar artık medeniyete dönüb, bunları bir anda değişip yeni bir sistem kurmak mümkün değil. Yani hem de bir problemi de vardı Türkiye'nin ki, Türkiye bu dönemlerde kifayet kadar kırsal dedikleri, yani bu kent toplumu, inkişaf qərb tarafta vardı. Ama təhsil aşağı səviyyədə, insanlar daha çok orta əsrlərdə mövcud olan imkanlarla yaşayırlar. Yani çünkü bu Türkiye imkanlarını tamamen itirib Birinci Dünya Müharibəsində. Baxmayaraq ki, Türkiye'de ilk metro 1869-cu ildə İstanbul'da çekilib. Yani biz metronu 1967'de çekmişiz. Türkiye'de ilk metronun çekilişi 1869'dur. O dönem için Avropada da hala metro yokuydu. Ama bu prosesi sürdürə bilməyiblər. Çünkü onlar İnkişafdan geri qalıblar. Xüsusən də İngiltərənin, o dənizlərin hökmranlığı olduğu dönemlerde yavaş-yavaş öncə Ərəbistan tərəfi, sonra yaxın şərqi bütünlüklə yavaş-yavaş əlindən alaraq və resurslarını özüylə məşğul edərək beləliklə də inkişaf önləyiblər. Sözüm onda deyil. Yəni Türkiyə buna görə 50-ci ildə demokratikləşməyə keçdiyi andan etibarən o kütlə ki vardı. Əslində o özəkdir. Çoxluqdur. İdarə edənlər elitdir. Elit olan idarə edənlərin düşüncəsi ilə və qurduğu sistemlə o demokratiyada çoxluq olan tərəf eyni düşüncədə deyil. Bu bugün də elədir. Bugün indi biraz o düşüncə özü hakimiyyətdədir. O baxımdan təbii ki bu proses daha fərqli görünür. Amma əslində prosesin mahiyyətində bu yatır. Türkiyənin elit təbəqəsi olan Atatürk Cumhuriyyətçi eyni zamanda Atatürkçü, Atatürk'ün koyduğu yolla giden layık, demokratik ve Avropa qərb değerlerine üstünlük veren təbəqə her zaman azınlıqdır Türkiye'de. Çoxluq ise Anadolu medeniyetini mənimsəmiş, illerce formalaşmış insanlardır. Ve demokratikleşmeye keçdiyi anda 50-ci ildə İsmet İnönü ilk seçkidə uduzur. Baxın 12 il Türkiye'ni yönetip ondan öncedeki Atatürk'ün dövründe 15 ilde ondan önce de hele komutan olubdu. Türkiye'nin azadlık yani o kurtuluş muharebesinde çok önemli meydan muharebelerini kazanmış İsmet İnönü tam 40 ile yakın siyasette olan bir adam bir demokratik keçid anında derhal hakimiyet itirir. 50-ci ildə İsmet İnönü gelir, Cumhuriyet Partiyası gelir ve yerine gelir Demokrat Partiya Adnan Menderes. Adnan Menderes 50-ci ildən sonra 55-ci ildə ikinci dəfə hakimiyyətə gəlir. Yəni daha doğrusu seçkini ikinci dəfə udur və 60-cı ilə qədər gələndə artıq Türkiyədə 60% səslə və Türkiyənin mövcud olan bu 60% səslə hakimiyyətə gələn bir iqtidar mahiyyət etibarilə cümhuriyyətçi deyil. Yəni özlərinə mühafizəkar demokrat adı qoyurlar. Biz mühafizəkarıq, amma demokratik. Yəni biz dinçi deyilik, amma mühafizəkarıq. Eyni zamanda layık, cumhuriyetçi anlayışların falan CHP'nin üzerinde kalır. Ve çok maraqlı o dönem için coğrafyada bir hadise baş verir. Yadınızda olar tarihten Sovyet İttifaqı ile Amerika arasında çok ciddi soyuq müharibə dövrünün başladığı iller. 50-ci illerin sonu, 60-cı illerin evveli. Ve o dövrdə Kuba 59-cu ildə müstəqilliyini elan edir. Sovyet İttifaqı Kuba ilə gizli müqavilə bağlayır və Kuba'ya öz uzaq, yaxın mənzili raketlerini yerleştirir. Amerika bir anda baxır ki, Amerikanın da Türkiyədə raketleri var. NATO çərçivəsində, 50-ci ildə qurulan NATO çərçivəsində Amerika'da öz raketlerini yerleştirir Türkiyə-Rusiya qarşı, İsrail'e qarşı. Və çox maraqlı bir məqam çıxır. 59-cu ildə Kuba'da qurulan hökumət və Rus silahının Amerika'ya getməsi yeni bir bazarlığı gətirir. Deməli, bir tərəfdə SSR, Amerika, Kuba və Türkiyə. SSR ilə Amerika razılaşır ki, Kuba'da silahı SSR geri çəksin,
Türkiye'de silah Amerika. Ve bir anda Amerika bu razılaşmaya giderek Türkiye'nin müdafiyesi koyuyor NATO terkibinde. Bir anda Türkiye başa düşür ki 10 ilde Marshall Plan çerçevesinde silahı sütsatı Amerika'nın yırdığını bura, Hüseyin o Menderes döneminde ve NATO yaranandan sonra baş verir. Bir anda 60'cı yılların evveline gelindiğinde Türkiye kalır müdafiyesiz. Ve Türkiye tabii ki dahilde çaknaşma başlayır. Narahatçılık başlayır ki Rusya çok güçlüdür ve 10 yıl Rusya'ya karşı sen silahlanmışsan ve bir hedef görünmüşsen birdenbire kalırsan tamamen çıplak ve o çıplaklık karşısında da silahların hedefi. Böyle olan terzde Türkiye başlayır dahili siyasi çaknaşmada yeni imkanlar aktarmaya. Ve o imkanların içerisinde demeli çok maraqlıdır ki May ayının 27'si üçün o dönemin başnaziri, Rusya'nın başnaziriyle Türkiye'nin başnazirinin görüşü planlaştırılır. Ve çok maraqlıdır 26 May gecesi 27'sine geçen gece. Türkiye'de hərbi ihtilal olur, Adnan Menderes həbs olunur ve Yastı Adası'na götürülür, hakimiyet ordunun nezaretine geçir. Aslında bunun bütün mənbələr deyir ki, bunu Amerika elədi. Çünkü Rusya ondan önce Menderes'in bir açıklaması olur. Menderes deyir ki, bizi fazla çok sıxmasınlar, biz uzaq başı dəmir pərdən o bir üzünü atlayıp geçerik. Dəmir pərdə Sovet anlayışıdır. Ve bu yüzü Avropa'dır, o yüzü Rusya'dır. Ve bir anda bölgenin gereği, ölkənin gereği biz de komünizme geçerik düşüncesiyle, yani böyle bir nevi blef siyasette tabii ki, böyle bir açıklama verir. Ve çok maraqlı ki, ordu dərhal hakimiyyete koyur. Hansı ki onlara bilirsiniz, albaylar cuntası deyirlər. Yani Türkiye'de polkovnikler dediğimiz seviyede, yani general seviyesinde olmuyor. Generalların da çok nefis edirlər o dönem. Polkovnikler bu prosesi aparır. Ve çok maraqlıdır ki, cəmisi 8 aydan sonra həmin polkovniklerin özünün hamısını yeni gələn hərbi rejim hansı ki içerisinde həmin o generallar yeniden güclənirlər ve ölkədən sürgün edirlər. Ama o 8 ay içinde artık Türkiye'nin baş nazirini asmışdılar, Xarici İşlər nazirini asmışdılar ve Daxili İşlər nazirini asmışdılar. Beləliklə də Adnan Menderes dönemi 60-cı il 27 Mayıs ihtilalı ilə bağlanır. Ve kısa müddətdə deməli yeni bir konstitusiya qurulması məsələsi çıxır. O dönem üçün bu prosesə dəstək verən CHP olur. İsmət İnönü ve İsmət İnönü təzədən hakimiyyətə gəlir. Ordunun köməyinə. Ve geldikten sonra yeni bir konstitusiya qururlar ve bu konstitusiyada çok daha sert şekilde hakimiyyətin demokratik ama aynı zamanda Atatürkçü prinsiplere uygun şekilde devam edeceğini ve hatta konstitüsyel sağlar Atatürkçülüğü. Ona kadar Atatürkçülük konstitüsyede oldu. Ve çok maraqlıdır ki, yine ilk seçkilerde CHP udur kazanır ama bağlanan Demokrat Partiyanın başına 64. ilde Süleyman Demirel gelir ve adını değişir, adını koyur Adalet Partiyası. Adalet Partiyası Demokrat Partiyanın valisi kimi siyasi prosese girir. Çünkü Demokrat Parti bağlanından sonra eyni adda fəaliyyəti qadağan olunur. Çok maraqlıdır ki, Demirel gelenden sonra ikinci seçki baş veren zaman Demirel hakimiyyətə gəlir 67-ci ildə. Ve hakimiyyətə gələn Adalet Partiyası, yani aslında demokrat düşüncə, o biraz evvel dediğim mühafizəkar təbəqə yeniden demokratiya ilk mühiti yararlanan kimi, ordunun nəzarətindən çıxan kimi yeniden hakimiyyətə gəlirlər. Ve bu proses de uzun sürmür. 71. ilde çok maraqlı 12 Mart muhtırası dedikleri, yani 12 Mart haberdarlığı. Ordu haberdarlığı verir hakimiyyete, baş nazir dəhal istifa edir ve yerini verir Ecevit'e. Yani Cumhuriyet Partiyası, o zaman artık Cumhuriyet Partiyası içinde Demirel'e ucuzan İnönü'nü uzaqlaştırırlar. Ecevit gelir, Cumhuriyet Partiyası rehber olur. Demirel'le Ecevit arasında hakimiyyət mübarizəsi gedərkən ordunun muhtırası ilə, xəbərdarlığı ilə Demirel hakimiyyət özü verir və çox məşhur bir sözü var. Mənim fazla deyir, sıxmayayım, mənim bir şapkam var, alar gedərim. Onun bir panaması olur və çox da deyim hər zaman, çünki o 7 dəfə seçkin olmuş bir başnazirdir, 7 dəfə hakimiyyətə gəlib. Amma həmişə də ilk muhtıralarda, ilk xəbərdarlıqda hakimiyyəti qoyub gedib. Yəni ordu ilə təpə-təpəyə gəlməyib. Bunun ona görə deyirəm ki, Erdoğan bu nümunənin tərsini elədi və ona görə möhkəmləndi. Demirel hep her zaman
bu prosesdə geri çəkildi. Baxma, Dəmirəl də demokrat mühafizəkar qanadı təmsil edir, çünki Menderesin qurduğu partiyanın davamçısıydı. 71-dən sonraki baş verən Türkiyədə yenə 71-də güclənən CHP təbii ki, eyni zamanda Kipr hərəkatını həyata keçirir. Yəni, Şimali Kipr Türk Cumhuriyyətinin o müharibəni qısa müddətdə alır və təxminən 7-8 il çox yaxşı mühit yaranır. Amma 78-dən sonra yenə təkrar seçkilərdə CHP imkanlarını itirməyə başlayır. Və hakimiyyəti o zamanki koalisiya olan MSP, yəni Milli Səlamət Partiyası, hansı ki o Ərbakan öldü, onun sonra da Rifahı qurmuşdur. Oydu rəhbəri MÇP Milli Çalışma Partiyası, hansı ki onun rəhbəri də Türkiyə idi və bir də Erdoğan. Erdoğan o zaman deməli, Dəmirəl. Dəmirəl o dövrdə bunlarla bərabər koalisyon hökuməti qurur. Və koalisyon hökumətinin dönəmində təkrar Türkiyədə çox ciddi şəkildə sağ-sol çatışmaları çıxır. Yəni, bütün universitetlər, bütün küçələr hamısı sağçılarla, solçuların bir-birinə müharibəsi ilə keçir. 15 min adam ölür, gənclər. 15 min. Və bu 15 min insan ölən zaman, xüsusən 80-ci ilin sentyabr ayında vəziyyət çox gərginləşir. İndi bugün üçün Kənan Evren haqqında cinayət işi qaldırdılar. Bilirsiniz, o dövrdə 80-ci il hərbi çevrilişə həyata keçirən adam, eyni zamanda Genelkurmay Başkanı idi o zaman, yəni qərargah rəisi idi. Amma bugün məlum olur ki, o dövrdə həm sağçılara, həm solçulara silahı ordu vermişmiş. Yəni, bu artıq faktlarla çıxır ortaya ki, yəni hər iki tərəfi silahlandırma təşəbbüsü əslində ordudan gəlib, çünki silahın mənbəyi əgər əldə olmasa 15-20 min insanın silahlı olması mümkün deyildi. Normalda bu silahın bir mənbəyi olmalıdır da. Bu baxımdan da bir rəsmi qaynaqlar hökmən lazım idi. Və 80-ci il 27 Eylül sentyabr, 12 sentyabr 27 Mayıs qarışdırdım. 12 sentyabrda 80-ci ildə təkrar orada hakimiyyətə əl qoyur. Təxminən 2 il hakimiyyəti öz idarə edir. 82-ci ildə konstitusiyanı qurur və 83-cü ildə ilk seçkiləri keçirir. Amma bu dəfə bütün siyasi partiyalara qadağa qoyur. Dəmirəlin siyasətlə məşğul olması qadağandı, Əcəvitin siyasətlə məşğul olması qadağandı, Türkeşin və Ərbakanın. Beləliklə, mövcud siyasi partiya liderləri təkrar siyasətdə ola bilməz. Onlara 5 il siyasətlə məşğul olmaq qadağası gətirilir. Və yeni bir lider dərhal Özal çıxır. Ordunun razılığından Turgut Özal 1983-cü Ana Vətən Partiyasını qurur, hakimiyyətə gəlir və 87-ci ildə ikinci seçkində udur, düzdür, daha az səslə udur. Amma və 87-də udduğu seçkini 89-cu ildə Kənan Evren 82-ci ildə anayasa dəyişən kimi, konstitusiya dəyişən kimi Kənan Evren özünü prezident eləyir, cümhurbaşqanı və 7 illik müddətdə orada prezident o dönəm. 7 il ərzində prezident olduqdan sonra 89-da boşalan kürsü Turgut Özal tutur. Və 89-da 2 il Məsud Yılmaz başnazir olundan sonra 91-də ilk seçki keçiriləndə təkrar artıq 5 illik qadağa qalxıb Süleyman Dəmirəl də siyasətdədir, Alparslan Türkeş də, Ərbakan da, Əcəvit də. Və çox maraqlıdır ki, həmin seçkini Anapuduzur, Ana Vətən Partiyası və Dəmirəl təkrar birinci olur. 91-ci il o seçkilərində mən də oradaydım və çox maraqlı bir seçki keçmişdi, o atmosfer yadımdadır. Dəmirəl təzədən Türkiyədə 25,7% səslə, çox fərq cəmsi 4-də 1, amma birinci partiya oldu. Hakimiyyəti o qurdu, 178 millətvəkili ilə. Amma Dəmirəlin qurduğu hakimiyyət, Turgut Özalın təsadüfən, bəlkə də bilmirəm, başqa səbəblərdən ölümündən sonra Dəmirəl artıq uzun müddətdə başnazir prosesi getmişdi, bəlkə də hədəfi prezidentliyi idi. Turgut Özalın ölümü ilə 83-cü ildə, 93-cü ildə Dəmirəl prezident seçildi və öz partiyasını, Doğru Yol Partiyasının rəhbərini Tansu Çilləri başnazir elədi. Tansu Çillər çox sürətlə səs itirməyə başladı, 95 seçkiləri oldu, parlament seçkiləri və 95, ona görə 95 oldu ki, əslində 96-da olmalı idi, 91-də olan seçki 5 ildən bir keçirilir. Amma artıq hökumət o qədər etibar etirmişdi ki, erkən seçkiyə getdilər. Və 95-də seçkilərdə artıq Doğru Yol Partiyası birinci deyildi, birinci Ərbakanın partiyası Rifah idi.
yani o muhafizəkar qanadın daha ona biraz daha marjinal muhafizəkar deyək, daha dərin muhafizəkar olanlar ilk dəfə Türkiyədə bir seçki qazandılar. Və çox maraqlı bir yenə proses başladı. Öncə Erbakan başnazir oldu, amma tək başına başnazir ola bilmirdi. Hökuməti qurmaq üçün Tansusillərlə koalisiyaya getdi. Və belə bir müqavilə imzalamışlar koalisiyaya ki, 5 illik hakimiyyəti ilk 2 il yarımını Erbakan başnazir olur, sonraki 2 il yarımını da Çillər başnazir olur. Beləliklə iki partiya yarı yarıya bölmüş olacaqdı 5 ili. Erbakanın başnazirlik dönemindən öncə Tansu Çillər başnazir oldu və ilk dönem Tansu Çillər qutarandan sonra Erbakana verilməliydi. Erbakana verilənden qısa müddətdən sonra ordu 28 Şubat muhtırası dediyimiz 97-ci ildə bir muhtıra yayınladı, yəni bir xəbərdarlıq və heç unudulacaq bir səhnə deyil, Erbakan təlini silə-silə Milli Güvənlik Kurulunun toplantısında tam 8 saat onu orada saxlamışdılar istifa ərizəsini yazmaq üçün generallar. O istifa ərizəsini çıxıb bir nevi ağlayaraq, bir nevi də təlinçilərək elan elədi ki, mən siyasətdən, yəni baş nazirlikdən imtina edirəm və bu prosesi Tansu Çillərə verirəm, o davam eləsin. Tansu Çillər daha çox davam edə bilmədi və yenə erkən seçkiyə gedildi 99-cu ildə. Çünki 99-dakı seçkilərdə də bu dəfə o dönem 98-ci ildə bilirsiniz, hakimiyyət çox dəyişdi, əl dəyişdi, qısa müddətli koalisyon hökumətləri quruldu. Hətta çoxluq olan parlamentdə öz hakimiyyəti qura bilmədi. O qədər parçalandı ki, o zaman üçlü bir koalisyon hökumətinə keçdilər. Əcəviti gətdilər başnazir, Məsud Yılmaz və DHP, belə bir qarışıq CHP, bir qarışıq hökumət qurdular. Və o bir il çəkmədi belə. O dönəmdə çox önəmli bir hadisə oldu və Türkiyənin uzun illər terror bəlasına əziyyət çəkdirdiyi Öcalanın Kenya'dan tutulub Türkiyəyə gətirməsi məhz Əcəvitin başnazir olduğu dönəmə düşdü. Müvəqqəti başnazir deyək buna. Və onun dalınca 99 seçkilərin Əcəvit partiyası birinci çıxdı. Əcəvit birinci çıxdı, amma birinci çıxsa da onun cəmiyyətdəki səsi maksimum Türkiyədə solun səsi 25% heç vaxt keçməyir. Yəni sol partiyaların Türkiyədəki ağırlığı 25%-dən yuxarı deyil. Bugün üçün bu rəqəm yenə CHP-yə baxsanız 25%-dir. Bu ən yaxşı halıdır. Zaman zaman bundan aşağı olur. Yəni 70-in 30-a dəyişən bir prinsip olaraq burada əgər biz o kürtləri də yəni bugün HDP ya da DHP dediyimiz o qismi də saysaq bunların üzərində baxmayaraq ki onlar hamısı solçu deyil. Onlar sadəcə ayrı olduqları üçün etnik mənşə baxımından partiyadırlar. Amma onları da bunun üzərinə qoyduğumuzda 30-31% keçmir. Qalan 70% daima mühafizəkar və demokrat dediyimiz qanaddır. Xüsusən də mühafizəkar. Və burada indi bugünkü siyasətə necə gəlindi? 94-cü ildə ilk dəfə Türkiyədə yerli seçkilərdə, bax, bugünkü Tayyip Erdoğan o zaman Rifah Partiyasından millət vəkili idi. Erbakanın ən yaxşı kurmay deyirdilər, ən yaxşı perspektiv vəd edən gənc kadrlarından biri Abdullah Gül'ü idi, biri Bülent Arıncı idi, biri Tayyip Erdoğan idi. Tayyip Erdoğan İstanbul'a belediye sədri seçildi. 25%'la. Partiya 22% ses toplamış, üzrəm 16% ses toplamış seçkidə partiya. Amma bu 25%. Yəni təxminən 9% partiyasından daha çox ses toplamışdı. Və İstanbul kimi bir yerdə bir belediye seçimini kazanan partiya hökmən növbəti ümumi seçkilərdə Türkiyə seçimini kazanır. Bu bir aksiomadır. İstanbul'u kim kazanırsa belediye seçsin, həmin partiya Türkiyənin başnaziridir növbəti seçkilərdə. 94 seçkilərində partiya kazandı, daha doğrusu Erdoğan kazandı öz partiyası adına və Erdoğan'ın bugün mən deyərdim ki, yerli özünü idarə etmə anlayışı baxımından Erdoğan'dan yaxşı bir başkan Türkiyədə olmayıb. Məlik Göçək də Ankara'da yaxşı başqandı, amma Erdoğan'ın İstanbul'a elədiyini qısa müddətdə heç kim eləyə bilməyib. Məsələn, mənim yadımdadır, biz İstanbul'da çox əziyyət çəkirdik sudan. Krantı açırdım, bəzən 3 gün su gəlmirdi. Bu söhbət gedir 91-94-cü illər arası. Amma 94-cü illə gələndə ilk bir illik hakimiyyəti dövründə 5000 kilometr və
Bunun böyük bir hissesi 2 metre diametre turbayla İstanbul'a su çekti. 5000 kilometre hatları değişti. 5000 kilometre yüz yüze koysak biz buradan herhalde London'u geçirdik. Öyle değil mi yani mesafe olarak? Diyelim. Bu kadar bir şehrin içinde boru değişip su sistemini yeniledi ve 24 saat su verdi. Bu çok ciddi bir hizmetti ve ehalinin rehin kazanmak için başka işler de çok oldu. Yani ben sadece birini sayarım. Ve bundan sonra Türkiye'nin siyasetin hamı bilir ki İstanbul'da birinci olan sonra Türkiye'de birinci olur. Ve Erdoğan'ın tesadüfen 97. yılda Siirt'te bir çıkışında Mehmet Akif'in bir şehrinden bir kublet demişti. O şehirde bile bir ifade var idi. Camiler kışlamız, minareler süngümüz. Dediler ki siz dini çeviriş elemeye, milleti çağırış elemiz. Yani süngü siz silahı göstermişsiniz, kışla camileri de siz her bir obyekt kimi göstermişsiniz. Hansı ki bunu göstermemişti. O Mehmet Akif'in Milli Eğitim Nazirliği'nin de verdiği o direktiflerde ders materyali kimi öğretilen bir şeydi. Ama bu çok meraklıdır. Türkiye'nin bugün adalet sisteminde problem var değiller ve birçok adam bunu tabii ki narahatçılıkla karşılıyor. Ama 97. yılda Dekabr ayında Erdoğan'ı derhal belediye sedirliğinden çıkarttılar, hapsettiler ve 4 ay hapse gönderdiler bu söze göre. Aslında maksat Erdoğan'ın o sözünü cezalandırmak değildi. Maksat Erdoğan'ın yükselişini Türkiye önüne gelmesini önlemeydi. Ya bu o Türkiye'de derin devlet dediğimiz ve Türkiye'nin bu siyasetini son 60 yılını yönerden sistem istiyordu ki bu formada bir değişim Türkiye'ye zarar verir, Türkiye'yi dünyadan koparar. En azından onların pozitif düşüncesi bakımından diyelim. Ve istemirdiler ki böyle bir strukturu versinler. Hüseyin de Rifah'tan gelmiş. O dönem çok hadiseler olmuştu. İçtimaliyle şişirdilmişti. Mesela Erbakan bugün öldürülen Kaddafi'nin çadırına gidip onu öpmüştü. Ve sen Türkiye'nin başnaziri kimi niye çadıra gitmişsin diye Türkiye bir ay yer yerinden oynadı. Ama o da onu gösterirdi ki İslamçıların gelişi, İslam'la ya da İslami değerlere önem veren strukturlarla bunların emektaşlığı Türkiye'nin tehdit edir. Bu maksatla da Erdoğan'ın yükselişini mahkeme kararından önlemeye çalıştılar. Tabii ki bir sifarişli kararıydı. Yani objektif bir Mehmet Akif'in normalde derslikte olan bir şiirini okumak, hakimiyeti devirmeye teşebbüs gibi ya da ona çağrış gibi kıymetlendirilmesi çok subjektif ve adaletsiz bir kararıydı. Erdoğan o dönemde hapisten çıktı. Tabii ki onun artık 5 yıl siyasetle meşgul olma kadarası koydular. Türkiye'nin en popüler metotlarından biri budur. İnsanların siyasetle meşgul olmasına kadar koydular ki halk onu seçmesin. Bunun da ayrı çözümlerini sonra taptılar. 5 yıl siyasetten kadagan olundu. Ama buna bakmayarak bunun artık Erbakan'ın yani onun temsil ettiği camianın ordu karşısında geri çekilmesi ve bir haberdarlıktan sonra hakimiyeti onlara verebilmesi onun lider vasfını, lider hususiyetini ikinci plana attı. Herkes Erdoğan'ın hem de bir gördüğü ve kabiliyeti olan karizması vardı. Erdoğan'ın o camiye, o mühite lider olabileceğini giderek daha yüksek sesle demeye başladı. Erdoğan da hiç neylemedi. O dönem bir 6 ay gitti Amerika'ya. Orada yaşadı. Hiç kim bilmir orada ne iş gördü. Dediler ki onun kızları orada okuyor, onların yanına gidip. Ama bir 6 aydan sonra Amerika'dan geri kayıttı. Ve kayıttıktan da bir hayli sonra, tahminen bir yıl sonra, 2001. yılda o partiyanı kurdu. Ama özü kurabilmir, siyasetle meşgul olabilmir. Tabii ki özü lobiçiliği edilir. Esasen Gül'ü, Abdullah Gül'ü baş figür olarak istifade edildi. Partiyanın ilk rehberi de o oldu. Aynı zamanda o dönem seçkiye de Gül apardı partiyanı. 2002 seçkilerini nezarda tuturum. 3 Kasım yani 3 Noyabr seçkilerinde cemisi 2001'de bir yıl önce kurulan partiye Türkiye'de 37% ses aldı. Ve tek başına hakimiyete 367 milletvekiline geldi. Hansı ki ondan önce partide parlamentte 5 parti vardı. 5 partiyanın hiçbiri seçkide 10%'lik bariyeri geçebilmedi. Hiçbiri. İki yeni parti, hansı ki onlar parlamentte yok idi. CHP ve AKP. Her ikisi
Biri seçkide 22%, biri de 37% ses topladı. Ama diğer alınan sesler, baraja bariyeri geçebilmeyen partiyaların sesleri de milletvekili kimi AKP'nin plusuna yazıldı ve 367 ile 363 milletvekiline üstlendi. 67 konstitüsyon da değişebilirdi. Dediler konstitüsyon değişmeye 4 adam çatmadı. O zaman konstitüsyon değişip istedikleri kimi birbaşa parlamentten konstitüsyon değişme imkanları vardı. Vardı değil, 4 ses de çatmadı. Ve o dövr için bu ses tabii ki önce herkes bir gözleyek, görelim ne baş verir dedi. Çünkü o yeni bir deyimle gelmişti ve bir nevi öz partiyasından ayrılmıştı, o desteklenmemişti hapsolunan zaman. Ama partiyasından ayrıldığı için partiyasında o genç kanat, hansı ki Abdullah Gül, Bülent Arınç, Abdülnatif Şener vesaire, sonra hamısı bugün Türkiye'nin siyasetinde rol oynayan insanlar, onlar öz partiyasından buna göre ayrıldılar. Partiye öz kurultayında ikiye bölündü. Biri oldu Saadet Partiyası, biri de oldu Yenilikçiler dedikler. Yenilikçiler partiyadan kovdular, onlar hamısı geldi AKP'ni kurdu. Ve AKP'ni kurandan sonra da Erdoğan için bir formül aktardılar. Türkiye'nin başnaziri parlamentin içinden olmalıydı. Erdoğan'ın siyaseti kadagandı siyasetinden meşgul olma, seçkiye girebilmeyip kimliki de ve seçkiye girebilmediği için Erdoğan başnazir olabilmiş. Ama Erdoğan da liderdi. Ve yadınızda da o dönem, yani çokunuzun yanına düşer, Erdoğan kenardan idare etti hükümeti. Abdullah Gül formal olarak başnazir oldu. Derhal bir formül taptılar. Siirt'te olan yine çok önemliydi ki, Siirt'te danışığına göre hapsolmuştu. Siirt'te olan bir milletvekili istifa etti. Orada bir neferlik seçki oldu. Erdoğan oradan namzet oldu ve derhal Erdoğan oradan seçildi, parlamente geldi. Çünkü parlamentte 363 nefer artık kanunu değişmişti ve Erdoğan'ın siyasi kadagasını götürmüştü. Kanunen siyasetin kadagan olması prensibi 5 yıl geçmese de öz partisi tarafından götürüldü kanun kimi. Ve Siirt'ten de, ve Siirt'ten simvolik olarak. Bunu demekte maksadım oldu ki aslında Erdoğan aynı zamanda bir siyasi tırnak arası kısasçıdır. O öz geçmişiyle çok yakışı hesaplaşır. Bütün halde onun geçmişinde yoluna çıkan kim varsa hamısıyla bugün baktığımızda aradan 2002 bugün 2012 10 yıl geçip 97 dese 15 yıl geçip 15 yıl arzında onun siyasette ayağına dolaşmak isteyen bütün maliyeleri çok cüretle ve çok inatla aşıp sonra da ümumi ele cezalandırıp ki o cezalandırma şahsen bunun cezalandırılması gibi görünmüyor. Ama bu bir gerçekti. Ben başta onu demiştim. Erdoğan aslında bir Osmanlı İmparatorluğu'nun hayalini kuran bir liderdi. Bakmayarak ki bugün çok pragmatik bir liderdi. Yani o kadar da idealist değil, o kadar da hayallerle yaşayan değil. Adımlarını pragmatist atır. Ama nihai bir hedefi var bölgede Türkiye'ni yine mümkün kadar evvelki pozisyonlara götürmek. Bu çok uzak hedefti. Buna giden yolda da bütün metotlar onun için yol verdiği ölçüde elinde olan güç ve halktan aldığı o seçki gücü ona aparır. Önemli olan bu proseslerde neler baş verdi. 2002-2007 arası çok önemli hadiseler ne baş verdi? Yani ki yakın tarih olsa da bunu da kısaca ben diyeyim. Demirel 2000. yılda vakti kurtardı ve Ahmet Necdet Sezer prezident oldu. Ve prezident 2007'de vakti kurtardı, May ayında. Bu dönemde 2007. yıla gelene kadar Türkiye'de derhal bir fikir formalaştırmaya başladılar ki İslamçılar giderek artır, hükümete el alır ve prezident seçkilerinde AK Parti'ye parlamentte çoklukta kalırsa, yani 363 neferin ötesine biz prezident seçkisini bıraksak, o zaman bunlar hakimiyete gelecek ve cemiyet size inanmır. Yadınızda da 1 milyon yarım Cumhuriyet mitingi dedikleri bir miting geçirdiler İstanbul'da. 1 milyon yarım insan çıktı küçüğe ki biz bu hakimiyetin gitmesini erken seçki istedik. Ve Erdoğan çok riskli bir adım attı. Erken seçkiye karar verdi. Ve prezident mayda vakti tamamlanmalıydı. Mayda vakti tamamlandı, Sezer'in yerine adam seçilemedi. İyul ayının 22'sinde seçkini geçirdi. Tezeden bu defa neyin ki 34-35%, bu defa 47% ses aldı. Ve 47% ses alandan sonra bütün sesleri batırarak, bütün o eks fikirleri batırarak tezeden
öz partiyasının öz namizədini gətirdi elədi prezident Yan Abdullah Gülü. Bu dövr üçün hesablaşma 1-0 önə keçdi. Amma proses davam eləyirdi. Və ordu ilə sürüşmələr, çəkişmələr davamlı gedir. Və bu gedən prosesdə ordu dediyim əslində burada dərin dövlət məsələsidir. Çünki ordu istifa eləyir, general qutarır dövrünü, amma onlar Türkiyə siyasətini yönləndirməyə davam edirlər. Bütün formalarda. Çünki onların təsəvvürən ki, bir proses var ki, bu prosesdə hər kəs onların məktəbindən çıxıb. Müxtəlif önəmli yerlərdə oturanlar. Və bu dövr ərzində də bu prosesə kənardan giriş qadağan olur. Uzun müddət orada sicil deyirlər. İnsanların CV-si, keçmişi. O sicillər yoxlanır. Əgər onun hansısa ulu babası da namaz qılıbsa, onları oraya almırdılar. Onları ofisiyer heyətinə almırdılar. Sadəcə əskər kimi gedib gələ bilərdi. Polisdə də elə idi. Uzun müddət Türkiyədə, məsələn, adamların dizini açıb baxırdılar. Bu prosesi bəlkə də siz başa düşməsiniz, amma namaz qılan adamların dizində burada fır olur. Və onunla bu namaz qılandı, bu deyil. Sonra başqa formada ona yüksək not vermirlər, bunun qabiliyyəti çatmır və s. Üst pilləyə keçməsinə imkan vermirdilər. Fərdi olaraq insanları buna deyirlər, fişləmə deyirlər. İnsanları bir-bir seçə bilirdilər. Amma bu prosesi, xüsusən bu cəmaatlaşma çox önlədi. Son 20 ilə biz baxsaq, görərik ki, cəmaatlaşma, məsələn, Fətullah Gülən cəmaatı çox yavaş-yavaş, amma çox sistemli şəkildə hakimiyyəti ələ alacaq siyasi qüvvələri formalaşdırmaqda iştirak edib. Bu mənim düşüncəm deyil tək başına. Bütün siz əgər 98-ci il seçkilərindən sonra, 97-ci il seçkilərindən sonra Türkiyədə hər seçki öncəsi Zaman qəzetinin manşetinə baxsanız, aydın şəkildə görə bilərsiniz bunu. Hansı o qəzet öz cəmaatına hansı mesajı veribsə, məsələn, 97 seçkilərində bir öncəki manşet yanılmamsa belə idi. Türk xalqı rifah istəyir. Yəni, həyat səviyyəsini yüksətmək istəyir. Və bütün bu cəmaat rifah səs vermişdi. Ondan sonra 2002 seçkilərində Əcəvit birinci partiyaydı. Və çox maraqlıdır. Onların Zaman qəzetinin bir öncəki və iki öncəki nəyəsə, manşeti belə idi. Bir qara oğlana ehtiyac var. Əcəvitin siyasətdə adı qara oğlanıydı. Və o cəmaat qara oğlana seçilir. Yəni, Türkiyədə əslində bilməyən yönləndirmələr var ki, bunlar çox böyük bir, məsələn, bir neçə milyon səslər deməkdir. Və bunlar da effektivdir. Bu ağırlıq hansı tərəfə geçir, tərəzinin o gözü daha ağır basmağa başlayır. Mən qaldığım yerə davam edeyim ki, Erdoğanın ikinci seçkisinin də dönəmində yüksəlişi ciddi şəkildə Erdoğan çalışırdı ki, ordu ilə sürtüşmədən paralel geçsin. Amma xüsusilə Erdoğan ikinci seçkidən, o cümhuriyyət mitinglərindən sonra və yadınızdadırsa, prezident seçkilərindən sonra dediyim o prezident seçkilərindən belə bir qərar verdi özlüyündə ki, hesablaşmaq üçün daha bir önəmli fürsət tapmaq lazımdır. Hesablaşma dediyimiz, bugün Ergenekon dediyimiz 142 generalın həbsdə olmasıdır. Türkiyədə 142 general bugün həbsdədir. Hələ aşağı səviyyəli rəhbərləri, yəni polkovniklər və s. demirəm. Bu ordu generalı səviyyəsində və nə bilim, kor ordu generalı səviyyəsində, admiral səviyyəsində 142 nəfər həbsdədir ki, bu ordunun o elit təbəqəsinin 14% deməkdir. Bu üçün əslində bilinməyən bir hesablaşma dediyim bayaq buydu. Buna getməyəcəkdir Erdoğan bəlkə də. Çünki bütün deyimləri barış, sülh və daha çox xarici siyasətdə inkişaf etmək, iqtisadiyyatı böyümək. Erdoğan çox paralel, yaxşı siyasətçidir o mənada ki, Türkiyədə siyasi çalxantılar həmişə iqtisadi böhranlarda olub. Bəlkə də dünyanın hər yerində belədir. Yəni, iqtisadiyyat nə qədər stabildirsə, o qədər hakimiyyət möhkəm olur. Və Erdoğan gəldiyi dövrdən bəri, məsələn, Türkiyənin heç vaxtı xarici ticarət səviyyəsi 200 milyarda çatmamışdı. 200 milyard dollar. Türkiyənin xarici ticarət həcmi 200 milyard dollara çatdı. Adam başına düşən milli gəlir əvvəlkilərə 3000 dollar idi. Məsələn, bugün gəlib 13000 dollar olur. Yəni, rəqəmlər rifahın yüksəldiyini göstərir. Bu, avtomatik olaraq iqtidara olan loyallığı artırır və onun dəyişim istəyini aşağı salır. Yəni, hər nə qədər o başqa görüntülərdə olsa, bu yenə də insanların gündəlik rahatlığının önünə keçəcək qədər təhlükəli görünmür. Buna görə də Erdoğanın sonrakı hədəfi ən çox başladı, yadınızdadırsa, referendumla. Erdoğanın növbəti seçkilərin vaxtını 2009-cu il referendumunda Erdoğanı çox ciddi şəkildə sıxırdılar.
Erdoğan konstitüsyonu değişmeyi istirdi ve çok konstitüsyonu değişip prezidentin ömrünü 7 ilden 5 ile salıp 2 dövre geçirtmek ve parlamentin funksiyasını kısmen yavaş yavaş prezidentli respublikaya çevirme ideyası. Çünkü prezidentli respublikada neticede özü prezident olacak. Sonunda 2023'e kadar hedefleri var ki Türkiye'nin 100 illiğinde Türkiye'nin prezidenti olsun. Ve bu hedef onun ferdi hedefidir. Təxminən bunu mən demirəm, bütün o siyasi analiz aparanlar da bunu yazır. Tək başına bu prosesin ümumiyyətlə aparılması üçün gərək çox ciddi şəkildə infrastruktur hazırlansın. Bu infrastruktur cəmiyyəti hazırlamadır eyni zamanda. Buna görə də Erdoğan yenə risk elədi. Bu risk nə zaman elədi? Yadınızdadırsa belə bir hadisə baş verdi. Ordu 27 Nisan muhtırası dediyimiz 99-cu ildə, 2009-cu ildə ordu yenidən bir internetdə xəbərdarlıq qoydu. Partiya İslam'a doğru gedir, ölkəni uçuruma aparırlar və s. Dərhal Erdoğan çıxdı, geri addım atmadı. Normalda bütün Türkiyədə hakimiyyətlər o xəbərdarlıqdan sonra istifa ediblər. Bütün başnazirlər, Dəmirəldə, Əcəvitdə, Tansukillərdə, Erbakan'da, yəni yaxın tarih hamısı istifa edib. Erdoğan tam tərsi istifa etmədi, üstəlik də bu istifadan dərhal sonra bu proseslərə mümkün qədər üstünə getmək, qorxmaq yox. Siyasətdə bir siyasətçinin prosesi, hadisəni görüb, risk edib, üstünə gedirsə qazanır. Biz bunu 2003 seçkilərində gördük Azərbaycanda. Prosesin üstünə gedən qazanır, prosesdən geri addım atıb düşünüm deyən utsur. Bu bir mənalıdır belə. O dövr üçün daha cürətli bir siyasətimiz olsaydı, bəlkə, yəni Erdoğanın, mən 99-cu il muxtıraya reaksiyasını nəzərdə tuturam və Erdoğan bu prosesdə dərhal orduya qarşı bəyanat verdi. Siz mənim tabeliyimdəsiz, hökumətin tabeliyindəsiz, başnazirə bağlısınız və öz yerinizi biləsiniz. Türkiyədə heç bir başnazir orduya öz yerini biləsin deyə bilməzdi. Bu onu göstərdi ki, ordunun öz içində artıq kifayət qədər ikili münasibətin varlığını bu bilir. Bu da çox önəmlidir. Yəni, ordu tək bir səs olsaydı, o çıxışdan sonraki başnaziri gərək edama götürəydilər. Məsələn, o biri başnazir kimi, 60-cı ildə olduğu kimi. Amma Erdoğan bunu eləmədi. Erdoğan tam tərsi dedi, mən referenduma gedəcəm, qoy xalq qərar verir. Çox maraqlıdır ki, referendumda Erdoğan milli ən son seçkilər, baxın, çoxlu strukturlar işləyirdi, alternativ sorular keçirirdilər və s. Erdoğanın seçkidə 58% referendumda səs aldı. Yəni, sonuncu 47-ni qaldırdı, 58 elədi. Düzdür, burada mənim bayaq dediyim çox önəmli sol və sağ səslərin də Erdoğana, xüsusən sağların gəldiyi gerçəkdir. Amma təzədən Erdoğana qarşı olanlara müəyyən bir revanş yarandı ki, biraz sussunlar. Və Erdoğan bundan sonra biraz daha bu islahatları və konstitusiya müdaxiləni, o cümlədən yavaş-yavaş həm yargı dediyimiz ədliyyət sistemində islahat, məhkəmədə islahat, həm də konstitusiyanın özündə islahat prosesində başladı və bir mənalı olaraq aydın şəkildə mən bunu görürəm ki, o bir hədəf seçdi ki, artıq bu ordunu bu formada saxlamaq olmaz. Bunu əl gəzmək lazımdır, hesablaşmaq lazımdır. Və hesablaşmanı 2010 seçkilərində, hansı ki 2011-ci ildə son seçkilərdə Erdoğan bir daha bu dəfə 50%, yəni sonraki ən son seçkidə 47% almışdı, bu dəfə 50% səs alaraq xalqdan mən yaşıl ışıq aldım, artıq təmizləməyə başlayaram dedi və o Ərginakon əməliyyatı və s. tamamilə bax, bu dediyim siyasi prosesin davamıdır. Və mən bundan sonra düşünmürəm ki, Türkiyədə o qədər də asan olacaqdır əvvəlki sistemə dönüş. Çünki Türkiyənin, mən bayaq da ilk başlığında dedim, tabanı, mühit, xalq, mühafizəkardır. Onlar heç də hamısı cümhuriyyətçi deyil. Cümhuriyyətçilərin maksimum onlara meyil eləyən, onlara səs verən 30% keçə bilməz Türkiyə mühitində. Bu o demək ki, liberallar ya da solçular hamısı birləşsə, mühafizəkar demokrat kəsimin qarşısında bir bütün olaraq onu keçəcək qədər deyil. Üstəlik, əgər bu mühafizəkar demokrat kəsim iqtisadiyyatı düzgün idarə edirsə, eyni zamanda insan hüquq azadlıqları baxımından da cəmiyyətin çoxluğuna zərər vermirsə, ayrı-ayrılıqda baxın, o elit təbəqələrə kifayət qədər problem çıxır. Amma bunun apardığı siyasət kütləyə yönəlik siyasətdir. Boşuna deyək ki, o seçkidən öncə gedir,
hansısa bir yoksulun kapısına bir ton kömür döküp gidip ondan orada iftar edir. Bu sadece göstermir. En zamanda bunun içinden gelen davranıştı. Bakın gösteren bir lider hiç vakti sevilmez. O tip özünü PR eleyen. Ama Erdoğan'ın bu bir reallıktı ki Türkiye'de mesela benim tanıdığım çok sayıda sol çevrede var. Liberal uzun müddet bütün Avrupa değerlerini benimseyen çevrelerde var ve entelektüel bakımdan. Erdoğan'ın liderlik ve o manevr kabiliyeti bakımından diyecek alternatif görebilmirler.